Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə çox münasib qiymətlə satışa çıxan, çox gözəl həyəti bacası olan belə bir gözəl evimizi təqdim eləyəcəm. Videomuzu sona qədər izləyin. Məlumatların hər biri videonun daxilində qeyd olunur. Evin yerləşmə yeri Ramana Safxoz qəsəbəsidir. 296 saylı orta məktəbin tam yaxın məsafəlidir. İki sotun içində yerdən 6-7 daş kürsüdə tikilib. 3 otaq, 100 kvadrat evin ümumi sahəsidir. Betonlu, kəmərli, dörd bir tərəfdən qoşa daşla tikilmiş evdir. Podvala girişi var, çardağa girişi var. Evin ətrafına keçmək üçün zaboru ilə məsafəsi saxlanılır. Evin tikintisi zamanı əmin ola bilərsiniz ki, yüksək keyfiyyətli materiallardan istifadə olunub və şəxsi tikili evdir. Həyətimiz tam daşlarla döşənilib, həyətə bir neçə maşın rahat şəkildə daxil ola bilər. Hazırda evin içində aboy vurulmayıb. Aboy seçimi etmə şansınız var. Aboy ev yiyəsi tərəfindən vurulub sizə təhvil veriləcək. Yəni əlavə üzərinə qiymət gəlməyəcək. Bura evin qonaq otağıdır. Dörd bir tərəfi qoşa daşla tikilib, kombi sistemində çəkilib. Evdə yaşayış olmayıb. Bura mətbəximiz, mətbəxdə isə həm yerdə kafe hissə var, mebel arası kafeli də vurulub. Evimizin qiyməti cəmi 58.500 manat deyilir. Real alıcılarımıza qiymətli endirim ev sahibi tərəfindən olunacaq inşallah. Qaz, su, işıq hər biri daimi, fasiləsiz. Çox gözəl evdir. Kim alacaqsa Allah xeyir versin inşallah. 58.500 manat real alıcılarımıza da qiymətdə yaxşı bir endirim olunacaq. Bu da ən sonuncu yataq otağı. İzlədiyiniz üçün təşəkkür edirəm. Əlavə məlumat üçün zəng edin.